Xüsusən də Adil müəllim. Adil müəllim üzərimizdə, yəni mən bunu çəkinmədən deyirəm qardaşım, o bəzən deyirlər, nəyəsə görə, yox, təvəzzükarlıq edir, belə deyirlər. Vallahi mən təvəzzükarlıq baxımından demirəm. Allah subhanahu ve teala onsuz da qəlblərdə olanları bilir. İnnehu alimun bizəti sudur. Mən təvəzzükarlıq baxımından demirəm qardaşım. Adil müəllimin bir çoxlarımızın üzərində zəhməti var, əziyyəti var. Eləcə də mənim, özü də böyük. Adil müəllim bidətçi deyil, Adil müəllim əhli sünnədir. Şək yoxdur bunda. Özü də mən bir şey deyim, əxi, bu məni kimi birindən, məni kimi birindən. Adil müəllim haqqında soruşmaq, ki bu, qardaş deyir, deyirlər belə yayılıb. Soruşmaq həqiqətən yerisizdir, yəni çox acınacaqlı bir haldır. Məni kimi birindən Adil müəllim haqqında soruşmaq, elə bir tələbədən. Şeyhi haqqında soruşursan, müstəqimdir yoxsa yox, oturur emin. Tələbə gəldiysən şeyhin, sənə qardaşım, Adil müəllim, biz tələbəsi nə qədər elm almışıq, götürmüşük, bəlkə də özü hiss eləyib, eləməyib. Çünki tələbələri çoxdur Adil müəllim. Demək olar ki, hamısı indi dərs verənlər, əksəriyyəti Adil müəllimin tələbəsidir. Əhl-i sünnədir, bidətçi deyil. İndi mən belə deyirəm, həqiqətən bir abırçılıqdır, yəni mənim kimi adamın danışması. Hər bir halda o insanlar ki, danışırlar, onlarda artıq heç nə qalmayıb. Nə mənada heç nə qalmayıb? Heybət, qorxu.